çağırır deyir ki, şitil alağıdır. Heç də şitil alağı deyil. İcrə başçının pamuq alağıdır. Mənə deyir, gəl burada alaq elə. Mənim uşağımı deyir, get uşağını sahədə deyir, öldür. Nəyə görə mən bu uşağı sahədə öldürməliyəm? Dövlətin xəstəsidir. Gələcəyin əsgəridir. Bir sən əsgəriyə gedəcəklər. Mən bunları nə ilə saxlamalıyam? Mən Mehriban xanıma üzümü tuturam. Canan Mehriban xanım, belə haqsızlıq olar mı? Hara baxırsınız? Dövlətin xəstə uşağına, əsgəri gedən uşaqlara deyir ki, gedin alaqlıqda sənin anan sizi aparsın alaqa döysün. Xəstə uşağı mən alaqda nətər gətirib. Sizə məmuriyyəm qurban. Qanun qayda var yoxsa yox. Kimə sizin müraciətiniz? Müraciətim mənim Mehriban xanımadır. Canan prokurorumuzadır, hökumətimizədir. Dəyərli izləyicilərimiz, siz kadrları görürsünüz. Gördüyünüz həmin şəxs Ağdam rayon el arasında desək, kamxozunda çalışır. Kamxozun işçisidir. Fəzail müəllim həmin şəxsin müdürüdür. Vətəndaş iddia edir ki, məni işdən çıxardıblar. İşdən çıxmağının səbəbi isə mən sizə danışacağım. Dəyərli izləyicilərimiz, həmin şəxs iddia edir ki, Fəzail müəllim, yəni kamxozun müdürü məni işdən çıxardıb ki, zəng edib ştil tarlalarında və pambıq sahələrində alaq eləmirsən. Buna görə həmin şəxsi işdən çıxardıb. Nəzərinizə çatdırım ki, həmin şəxs kamxozun işçisidir. Hansı qanunda yazılıb ki, kiminsə şəxsi təsərrüfatı üçün nəzərdə tutulduğu torpa sahəsində kamxozun işçiləri çalışmalıdır. Belə bir qanun varmı? Kamxozun işçiləri rayonun, kəndlərin qırağında yerləşən təmizlik işlərinin aparılması üçün nəzərdə tutulmuyor mu? Yoxsa bu kamxozun işçiləri hansısa bir vəzifəli şəxslərin təsərrüfatında qul əvəzinə çalışmaq üçün nəzərdə tutulur? Və həmin şəxs kimlərinsə şəxsi təsərrüfatına işə getmədiyinə görə həmin şəxsi işdən çıxardıblar. Bu, vətəndaşın iddiasıdır. Vətəndaş iddia edir ki, həmin o ştil tarlaları ki var, orada işləyən şəxslər ki var, onlar kamxozun və eyni zamanda dost iş mərkəzinin işçiləridir. Və həmin tarlalar, həmin təsərrüfatlar müdürün, yəni Fəzail müəllimin və eyni zamanda onunla şərik əkən rayon rəhbəri Vaqif müəllimin tarlalarıdır. Dövlət müəssisəsində işləyən, adı gedən şəxslər o həmin tarlada işləməsə, onu işdən azad edirlər. Bu, yenə deyirəm, mənim fikirlərim deyil, bu vətəndaşın iddiasıdır. Və sizi çox intizarda saxlamaq istəmirəm. Biz indi isə rejissorumuzdan xahiş edirik, həmin görüntüləri, həmin şikayəti efirimizə təqdim etsin. Ərvani, Quzanlı kəndindən, Ağdam rayonunun Quzanlı kəndindən, Fəzail müəllimin işçisiyəm. Gəlib burada alaq eləmədiyimə görə, Fəzail müəllim məni işdən çıxardıb pulluyum. Üç uşaqla məni ortalıqda qoyub. Madem ya işdə ya da ged otur evində. Bax, bax, bunlarla bərabər mən də alaq vurmalıydım. Uşağım xəstədir, alaq vurmadım, nələ məni işdən çıxartdı. Madem ya ged otur evində, asıl uşağın evdə ölsün. Bax, burada, burada işləyən işçiləri kimlərdir? Kampus, hamısı da buradadır. Onları da gətirib günün qabağında işlədir. Mənə də deyədi, mən də uşağım xəstədir. Dövlətin xəstəsidir mənim uşağım. Əlimdə mənim uşağımın kağızı var. Yalvardım, yapışdım, dedim Fəzail müəllim, mən işə qoyma getməyə. Mən qoy yolumu süpürüm, uşağımı saxlayım. Gedi, ged otur evində. Mənim uşağımla bərabər madiyyər ged alaq elə bu gün üstüsündə. Xəst uşağı mən necə gətirim bura alaqlığa? Fəzail müəllimə yalvardım, məni işimdən çıxartma. Madiyyər ged otur evin içində. Bütün hamı da burada alaq elə. Madiyyər ged onlarla bərabər alaq elə. Mən xəst uşaqla nətər alaq eləyim? Sən buradakı işləyən işçilər, kim, haran işçiləridir? Dost MMC, kampozun MMC-ni qaçışdırır bir-birinin gözünə. Özü də çağırır, deyir ki, ştil alaqıdır. Heç də ştil alaqı deyil. İcra başçının pamuq alaqıdır. Mənə deyir, gəl burada alaq elə. Mənim uşağımı deyir, get uşağını sahədə deyir, öldür. Nəyə görə mən bu uşağı sahədə öldürməliyəm? Dövlətin xəstəsidir. Gələcəyin əsgəridir. Bir gün sən əsgəriyə gedəcəklər. Mən bunları nə ilə saxlamalıyam? Mən Mehriban xanıma üzümü tuturam. Canan Mehriban xanım, belə haqsızlıq olar mı? Hara bax-
baxırsınız? Dövlətin xəst uşağına, əskərin gedən uşağına deyir ki, gedin alaqlıqda sənin anan sizi aparsın alaqa döysün. Xəst uşağı mən alaqda natal gətirib. Sizə məmrəyəm qurban. Müraciətiniz... Qanun qayda var yoxsa yox. Kimə sizin müraciətiniz? Müraciətim mənim Mehriban xanımadır. Cənab prokurorumuzadır, hökumətimizədir. Cənab İlham Əliyevədir. Haqsızlıqdır. Mənim 3 dənə uşağım var. Mən gələcəyim 3 dənə əskərini saxlayıram. Tək başıma bir daxmanın içində. Mənə deyir apar xəst uşağı sahədə öldür. Mən onu sahədə nətər öldürüm? Məni işimdən çıxardı, pulluyubdur. Deyir gəlib burada alaq eləməlisən sən. Mən işimə boşlamır. Sizdən xahiş edirəm. Sizdən artıq dərəcəsinə xahiş edirəm. Mənim ballarım bir sənə əsgərdilər. Məni işimə qaytarsın. Mənim uşağım xəstədir. Mənim uşağım gəlib bu alaqda dura bilməz. Mən ondan ötəri mən işimə boşlamır. Bu dikətdədir. Hamını da gətirib burada qırır. Qanun var, qayda var, hökumətimiz var. Gələcəyin əsgərini saxlayıram mən, 3 dənə uşaq saxlayıram. Bana deyirsən işlə gedə bilmərsən, yox. Getdiyin alaqda getmədiyin deyirsənin evindir. Mənim uşağım da yeməli. Siz nə istəyirsiniz kanka? Mən istəyirəm, mən işimə qaytarsın. Cənab prezident, sizdən xahiş eləyirəm. Mən 3 dənə uşaq saxlayıram, tək başıma. Yol süpürü saxlayıram, əl zəhmətindən, biri də xəstədir. Mən bu uşağı necə çıxardım? Bax, mən bu uşağı necə çıxardım? Necə gətirim sahədə saxlayayım mən bunu? Dövlətimiz hara baxır? Mən işdən çıxardım pul verir. Mən bunları bir sən əskəriyə göndərəcəm. Nəsə göndərəcəm? Çıxartma səbəbi nədir? Səbəbi odur ki, alağa gəlmirəm. Alağa gəlmirəm. Dedim Fəzail müəllim, mən alağa gələnmərəm. Mənim uşağım xəstədir, dedi gətir uşağını sahədə ölsün. Niyə ölsün mənim uşağım sahədə? Dövlətin xəstəsidir. Nəyə görə? Deyin görüm, pambıqdan ötəri. Kimsə pambıq alandan ötəri adam işdən çıxardarlar. Mən işdən çıxardım atıb ondan ötəri. Bax çəkin, özün də qəşək çəkin. Var, qaydam var. Mehriban xanımdan xahiş eləyirəm. Mənim 3 dənə uşağım var. Mən gələcəyin əsgərlərini saxlayıram. Mənə kömək eləsin. Məni işimə qaytarsın. Çox maraqlıdır, dəyərli izləyicilərimiz. Yəqin ki, aidiyyəti qurumlar bu haqda ölçü götürəcək. Öpürəm özünüzdən. Müğayyət olun.